Salam, Qanun üçün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Elmar Vəliyevin oğlu istefa verib. Eldar Əzizov Abutalıbovun daha bir kadrını işdən çıxardı. Mahmudovun general dəstəsinin uğurladığı 39 kilogram qızıl hardadır? Eldar Əzizov Hacıbala Abutalıbovu daha bir kadrını işdən çıxarıb. Belə ki, Bakı Şəhər İcra Hakimiyyətinin Ticarət və Xidmət Departamentinin direktoru işindən azad olub. Bakı Şəhər İcra Hakimiyyətinin Ticarət və Xidmət Departamentinin direktoru dəyişdirilib. Departamentin direktoru Ramiz Hacıyev işdən çıxarılıb. Həmin vəzifəyə İntiqam Məmmədov təyin olunub. Xatırladaq ki, Bakı Şəhər İcra Hakimiyyəti başçısı səlahiyyətlərini icra edən Eldar Əzizovun imzaladığı əmrlərlə bundan əvvəl də İcra Hakimiyyətində kadr dəyişiklikləri olub. Türk şirkətinin qızıl zinət əşyaları daşıyan nümayəndələrinə qarşı Mahmudovçular tərəfindən planlanan hücumun təfərrüatları haqqında sujetimiz var. İzləyək. Ləğv olunmuş Milli Təhlükəsizlik Nazirliyinin sabiq generallarının araşdırılmayan daha bir cinayəti üzə çıxıb. 2011-ci ilin dekabrında Bakı şəhərində Türkiyənin məşhur Koçak Gold şirkətinin qızıl zinət əşyaları daşıyan nümayəndələrinə qarşı Mahmudovçular tərəfindən planlanan hücum olub. Transmilli İqtisadi Cinayətkarlığa Qarşı Mübarizə Baş İdarəsinin rəisi general-mayor Sübahir Qurbanovun rəhbərlik etdiyi dəstə üzvləri Pehlivan Hamid Əhmədi saxlayıblar. Ondan ölkəyə gətirdiyi 40 kiloqram çəkidə olan qızıl zinət əşyalar götürülüb. Ona qarşı MT-nin İstintaq İdarəsində Cinayət Məcəlləsinin 206 qaçaq malçılıq maddəsi ilə cinayət işi başlanılıb. Pehlivan Hamiddən onun qızıl zinət əşyalarını ölkəyə qaçaq malçılıq yolu ilə gətirməsini təsdiqləyən ifadə alınıb. Sonradansa Mahmudovçuların klassik pul qoparma sxemi işə düşüb. Amnesty International John Bolton-u Azərbaycan rəsmiləri ilə insan haqları məsələsini müzakirə etməyə çağırır. Oktyabrın 22-sində Amerika Birləşmiş Ştatları prezidenti Donald Trumpın Milli Təhlükəsizlik müşaviri John Bolton ümumi təhlükəsizlik narahatlıqlarını müzakirə etmək üçün Azərbaycana səfər edəcək. Səfərdən öncə İnsan Haqları Təşkilatı Amnesty International USA Milli Təhlükəsizlik Şurasına məktub göndərib. Məktubda təşkilat cənab Bolton-u Azərbaycan rəsmilərindən müstəqil ədliyyəyə qarşı kampaniyalarına son qoymalarını, insan haqları müdafiəçilərini azadlığa buraxmalarını tələb etməyə, Azərbaycan hökuməti ilə insan haqları məsələsi əsində danışıqlar aparmağa çağırır. Təşkilat Dövlət Departamentinin 2017-ci il Azərbaycanda insan hüquqlarının durumu ilə bağlı hesabatına istinadən Azərbaycanda qanunsuz qətl, işgəncə, pis və həyat üçün təhlükəli həbs şəraiti, müstəqil məhkəmələrin olmaması, siyasi məhbus, jurnalistlərə fiziki hücum halları kimi bir çox insan hüquqları pozuntularının olduğunu qeyd edib. Gəncə Şəhər İcra Hakimiyyətinin sabiq başçısı Elmar Vəliyevin oğlu istefa verib. Kanal 13 klubun rəsmi saytına istinadən xəbər verir ki, Elmir Vəliyev qərarını işlərin çoxluğu ilə əlaqələndirib. Onun yerinə hələlik heç bir təyinat yoxdur. Xatırladaq ki, Elmir Vəliyev 2015-ci il may ayından Kəpəz Profesional Futbol Klubu İctimai Birliyinin idarə heyətinin sədri idi. O, Gəncə şəhərinin keçmiş icra başçısı Elmar Vəliyevin oğludur. Hüquq müdafiəçisi Oqtay Cülaliyev bildirir ki, ötən ay hicab məhbuslarından biri kimi tanınan Telman Şirəliyev haqqında əlavə cinayət işi açılıb. Hakimiyyət çox pis bir tendensiyanın əsasını qoyub. Günahsız insanlar şərliyib həbs edirlər. Cəza müddəti bitəndə həbsdən buraxmamaq üçün onlara qarşı yeni qondarma cinayət işi açırlar deyə o vurğuluyub. Hüquq müdafiəçisi əlavə edib ki, eyni halla bundan öncə keçmiş Səhiyyə Naziri Əli İnsanov və Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müşaviri Məmməd İbrahim üzləşiblər. Sentyabrın sonunda daha bir dindar siyasi məhbus Telman Şirəliyevə cinayət işi açılıb. Həbsdən çıxmasına imkan verməyiblər deyə o qeyd edib. Bu gün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.